Əlində bayraq, əynində idman forması, ayağında rezin çəkmələr, bir qəhrəmanın hekayəsi. Natiq Qasımov 1-ci Qarabağ müharibəsi dövründə əsir düşən, bugünə dək xəbəri gəlməyən qəhrəman. 1992-ci ildən itkindir, ermənilər onu əsir götürmək üçün nələr etməyiblər ki, təslim olmasa Xocalı əsirlərini sırayla öldürəcəyik deyiblər. Bu foto da o vaxt çəkilib. Natiq təslim olduğu an. Nə qədər qürurlu və mərd olasan ki, erməni əsirliyinə əlində Azərbaycan bayrağı ilə gedəsən. Natiq Qasımovun taleyi bugünə qədər məlum deyil, amma İngiliz rejissor Karan Singh-in onun haqqında çəkdiyi oğul filmində Natiqin öldürüldüyü deyilir. Anası isə oğlunun yolunu hələ də gözləyir. Torpaq uğrunda ölən varsa vətəndir və elə burada uyuyan bu qəhrəmanlarımız da üzərində dayandığımız bu torpağı bizə vətən qılanlardandır. Lakin o da bir reallıqdır ki, uğrunda canlarını fəda etdikləri bu torpaqda məzarı belə olmayan qəhrəmanlarımız var. Tarixin yaddaşına həkk olunan qəhrəmanımız Natiq Qasımov 1971-ci ildə Gədəbəy rayonunda dünyaya göz açsa da Mingəçevirdə boya başa çatıb. Bu sinif toxuyub. Mən əyləşdiyim parkda əyləşim. Çox çılğın uşaq idi, çox güləriz, mehriban, idmana böyük həvəsi var idi. Öz mənliyini, qürurunu həmişə qoruyan uşaq idi. İnsanın vətənpərvəri, insanın o qanındakı, canındakı ruhu, qeyrəti, o istərsə mələk ilk 5 dəqiqə söhbət eləyəndə bilir. Natiq elə bir uşaq idi. 1991-ci ildə hərbi xidmətdən qayıdan Natiq vəziyyətin dəyişdiyini görür. Fevral ayının 26-sında Xocalı soyqırımından az sonra gördü ki, yox, yenə bu yerə göyə sığmır. Bir parça kağızı yazıb qoymuşdu ki, mən gedirəm, nə qədər Qarabağda döyüşlər tamamlanmayıb, torpaqlarımda alınmayıbsa mən qayıtmayacaq. Ondan sonra bir müddətdə sonra, bir gedəndən bir müddət, mart ayının 12-sində bizə xəbər gəldi ki, Natiq itkin düşüb. 1992-ci ildə Natiq Qasımov döyüş yoldaşları ilə Xocalının Pirlər kəndi yaxınlığındakı strateji mövqədə yerləşən Alban kilsəsinə sığınır. Bu yüksəklik uğrunda erməni silahlıları ilə mübarizə aparır. Bizə əmr gəldi, biz iki qrupaya bölündük. Bir qrupamız getdilər kilsə deyilən, Alban kilsəsi, yəni sonradan bilmişik ki, Alban kilsəsidir. Bir qrup ora getdi, Natiq Qasımov da uşaqların içində olmaq şərti ilə. Oranı götürdülər. Bir gecədə qaldılar orada. Səhərsi gün onlardan əlaqəmiz itdi, tamam danışa bilmədik onlarla. Ermənilər yüksəkliyi ələ keçirə bilmədiyi üçün əllərində olan Xocalılı girovlardan canlı sipər kimi istifadə etməyə qərar verirlər. Girovlar arasında Cəfər Cəfərov adlı şəxsi şərtlərini Natiqə çatdırmaq üçün kilsəyə göndərirlər. Şərtləri də bu olur ki, əgər təslim olmasa, bütün girovları güllələyəcəklər. Natiq isə bu qədər soydaşının qətlinə razı olmur, özünü qurban verir. Qəhrəman Natiqin bu məşhur şəkli ilk dəfə Rusiyanın Aqanyok jurnalında dərc edilib. Ailəsi onun haqqında ilk məlumatı da məhz bu jurnaldan öyrənib. Ermənilər özləri Moskvaya müraciət ediblər. Moskvadan Aqanyok jurnalından jurnalistlər iki nəfər ezamiyyətə göndərilib. Konstantin Simirunov, bir də italyan fotoqrafı Enrico Sarzini. Bunların da fikri bu olub ki, bunların qəhrəmanlığı haqqında bunlar çəksinlər, məlumat versinlər. Həmin jurnalistlər də gəlib, özləri də bilmədən Natiqin qəhrəmanlığını vəsb ediblər. Kilsə uğrunda gedən döyüşlərdə birbaşa Vitali Balasanyan başçılıq eləyirmiş. Görünür ki, Natiqin öldürülməsində də Balasanyanın əli olur. Qəhrəmanımızın taleyi haqqında İngiliz rejissor Karen Sinkin çəkdiyi Oğul adlı sənədli filmdə isə Vitali Balasanyan Natiq Qasımovla sorğu otağında danışan şəxsi tanımadığını bildirib, yəni özünü tanımadığını söylüyür. Maraqlıdır ki, general sorğu zamanı düz Natiqlə üzbəüz əyləşən və xüsusi nəzərə çarpan gənc zabiti deyəsən tanımadı. Bu haqda heç bir məlumatım yoxdur. Erməni polkovnik leytenant Romik Mixeteryansa Balasanyanın bu yalanını faş edir. Bu ki Vito'dur. Vitali Balasanyandır.
Yaşanan hadiselerin odu 30 ildeki qəhrəmanımızın anası Dursun Qasımovanın qəlbini yandırır. Uşaqlarla danışır ki, qızlarımızı esir tutublar, ermənilər. Ona görə o çalışırdı ki, müharibə geçsin, qızların hafif olsun. Bir həftədən sonra gəlmədi, yoxdur. Axtardım, ondan soruşdum, bundan soruşdum, kimlə soruşdum, gördüm deyən olmadı. Hər gün dedilər, dəyişəcək, bugün dəyişəcək, sabah dəyişəcək, helə-helə də bax belə qaldı. 30 il keçdi. Torpaqlarımıza qovuşmağın sevincini yaşadığımız bu günlərdə əsas hədəflərimizdən biri də 30 ildir ölüsündən dirisindən xəbər olmayan qəhrəmanlarımızın nakam taleyinə aydınlıq gətirməkdir.